Sadə ermənilər Xankəndini tərk edib Ermənistana getmək istəyir. Separatçılar isə şəhərdən çıxmağa çalışanları girov götürüb. Bu barədə daha ətraflı irəliyən dəqiqələrdə məlumatlı olacaqsınız. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 17 olan buraxılışını təqdim edirik. Studiyada Jalə Ədilovadır. Ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərlər barədə anonslardan sonra. Azərbaycanın mərkəzi hakimiyyəti Qarabağın erməni sakinləri üçün yanacaq göndərdi. Separatçılar mənfur xislətlərindən əl çəkmirlər, Ağdərəni tərk edən qanunsuz rejimin tör-töküntüləri ərazini minaladılar. Azərbaycan hərbiçiləri Xocalıda böyük sursatdan baraşkar etdilər. İndi isə təfərrüatı ilə. Tahir Süleymanov 1-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. O, Azərbaycanın ictimai-siyasi həyatında xidmətlərinə görə ordeni ilə təltif edilib. Qarabağdakı erməni sakinlərinin problemlərinin həlli üçün görüləcək işlər də açıqlanıb. Bu istiqamətdə işlər davam etdiriləcək, işçi qrup da yaradılıb. Prezident administrasiyasının məlumatını təqdim edirik. Prezident İlham Əliyevin tapşırığı ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli məqsədi ilə Baş nazirin müavini Şahin Mustafayevin rəhbərliyi altında işçi qrup yaradılıb. Bu barədə Prezident Administrasiyası məlumat yayıb. Belə ki, işçi qrup Azərbaycanın işğaldan azad edilən ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının çərçivəsində fəaliyyət göstərir. İşçi qrupun tərkibinə iqtisadiyyat, əmək və əhalinin sosial müdafiəsi, kənd təsərrüfatı, daxili işlər, səhiyyə, elm və təhsil nazirlikləri, Azərenerji Açıq Səhmdar Cəmiyyəti, Azərişıq Açıq Səhmdar Cəmiyyəti, Azərqaz İstehsalat Birliyi, Avtomobil Yolları Dövlət Agentliyi və digər aidiyyəti qurumlar daxildir. Məlumata görə, 2023-cü il sentyabrın 20-sindən etibarən işçi qrup tərəfindən bir sıra tədbirlər həyata keçirilib. Tədbirlər çərçivəsində sentyabrın 22-sində Fövqəladə Hallar Nazirliyi tərəfindən erməni sakinləri üçün 40 tonluq ərzaq məhsulları və gigiyenik vasitələrdən ibarət 2 yük avtomobili və 2 çörək dolu avtomobil fəaliyyətdə olan Ağdam-Əsgəran Xankəndi yolu ilə yola salınıb. Erməni sakinlərinin ilkin tibbi yardım və qida ilə təmin olunması məqsədi ilə Fövqəladə Hallar Nazirliyi tərəfindən Ağdam, Füzuli və Kəlbəcərdə 1000 nəfərlik çadır düşərgələri qurulub, ərazidəki polis qüvvələri, hərbi heyət və mülki işçilər tərəfindən erməni sakinlərə yerlərdə ilkin tibbi yardım və müvafiq dəstək göstərilir. Sentyabrın 21-də Yevlax şəhərində keçirilən görüşdə erməni sakinlərin nümayəndələrinin xahişinə uyğun olaraq, ilk növbədə bağçalar, təcili tibbi yardım və yanğın söndürmə xidmətləri olmaqla yanacaq sürtkü materiallarının göndərilməsi təmin ediləcək. Rusiya sülhməramlı qüvvələrinin kontingentinin şəxsi heyətinin istifadəsi, eləcə də sülhməramlılar vasitəsilə mülki əhaliyə çatdırılması üçün Laçın-Xankəndi yolu ilə ərzaq və gündəlik tələbat mallarının keçidi təmin olunur. Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən Ağdam-Əsgəran Xankəndi və Laçın-Xankəndi yolu ilə ərzaq, dərman preparatları və uşaq qidasından ibarət yüklərin aparılmasına, təşkilatın Bakı və Cenevrə ofislərindən Xankəndidə olan 6 ofisinə əlavə heyətin ezam olunmasına şərait yaradılır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin müraciəti əsasında tibbi yardıma ehtiyacı olan şəxslərin Ermənistana təxliyəsi üçün zəruri imkanlar yaradılır deyə Prezident Administrasiyasının məlumatında qeyd olunub. İnformasiya sistemləri ölkəmizin ən kritik sahəsinə çevrilib. Son illər ərzində Azərbaycanda informasiya texnologiyaları sahəsində mühüm addımlar atılıb. Paytaxtda keçirilən dövlət qurumlarının informasiya texnologiyaları rəhbərlərinin ikinci zirvə toplantısı çərçivəsində dünyanın müxtəlif yerlərindən sənaye ekspertləri, kiber təhlükəsizliyi üzrə mütəxəssislər, hökumət rəsmiləri və həvəskarlar bir araya gəlib. Əsas məqsəd kiber təhlükəsizlik anlayışını artırmaq və günümüzün rəqəmsal mənzərəsində inkişaf edən problemlərin həllində əməkdaşlığı təşviq etməkdir. Keçən 20 il dövründə biz bunun real şahidi olduq ki, Azərbaycanda informasiya kommunikasiya texnologiyalarının tətbiqi ən yüksək səviyyəyə gəlib çatıb, beynəlxalq təcrübəyə əsaslanır, qabaqcıl texnologiyalara əsaslanır,
Ən əsası da Azərbaycan bu təcrübədən faydalanaraq hətta bu işə öz töhfəsini də vermişdi. Artıq Azərbaycanda asan mərkəzlər, dost mərkəzləri, yəni informasiya texnologiyalarına, fəaliyyəti informasiya texnologiyalarına əsaslanan belə dövlət qurumları modelləri yaranıb, fəaliyyət göstərir və dünya ictimaiyyətinə, digər ölkələrə təqdim edilir. Eyni zamanda elektron xidmətlər, onlayn xidmətlər, elektron ticarət, elektron imza kimi tətbiqlər bu gün həyatımızın tərkib hissəsinə çevrilir. Demək olar ki, bir çox dövlət qurumları vətəndaşlarla işləyərkən və ya daxili prosesləri həll edərkən iki qat autentifikasiya olsun və ya bildirişlərin göndərilməsi olsun, müxtəlif şirkətlərin SMS xidmətlərindən istifadə edirlər və bu SMS xidmətlərinin təhlükəsizliyi əslində çox vacib bir məqamdır. Bu baxımdan bu SMS xidmətinin tərəfimizdən bir xidmət olaraq dövlət qurumlarına təqdim olunması nəzərdə tutulmuşdur. Bir çox SMS mərkəzlərinin auditi zamanı və ya liklər zamanı müəyyən olunmuşdur ki, o istiqamətdə ciddi problemlər var və dövlət qurumunun hansısa vətəndaşa göndərdiyi SMS-lərin üçüncü şirkətlərin əlində olması və ya liklərə səbəb olması ciddi problemlərə yol aça bilir. Azərbaycanın mərkəzi hakimiyyəti Qarabağ bölgəsinin erməni sakinləri üçün yanacaq göndərib. Dövlət neft şirkətinə məxsus yanacaqla dolu iki nəqliyyat vasitəsi hazırda açıq olan Ağdam-Əsgəran-Xankəndi yolu ilə yola salınıb. 20 ton AI-92 markalı benzin, 40 ton dizel yanacağı daşıyan avtomobillər Xankəndi istiqamətində hərəkət edir. Yanacaq ilk növbədə bağçalar, təcili tibbi yardım və yanğın söndürmə xidmətlərinə paylanılacaq. Qeyd edək ki, sentyabrın 21-də Yevlax şəhərində keçirilən görüşdə erməni sakinlərinin nümayəndələri bölgəyə yanacaq göndərilməsini xahiş ediblər. Davam edirik. Xankəndidəki erməni əsilli şəxslər şəhəri tərk edərək Ermənistana getmək istəyirlər. Lakin separatçılar buna imkan vermirlər. Sadə erməniləri əllərində girov kimi saxlayan qanunsuz rejimin tört töküntüləri əhalidən sipər kimi istifadə etməyə çalışırlar. Xankəndini tərk eləmək istəyən erməni əsilli sakinlərin böyük bir qrupu qanunsuz rejimin tör töküntüləri tərəfindən girov götürülüb. Bu barədə Kalibir Telegram kanalı məlumat yayıb. Bildirilir ki, Xankəndidə erməni əsilli sakinlər şəhəri tərk eləyərək Ermənistana getmək istəyirlər. Qonşu ölkədə qohum və tanışları olan insanların ora gedib suların durulmasını gözləmək istəyi başa düşüləndir. Daxil olan müraciətlər əsasında Azərbaycanın müvafiq qurumları bu məqsədlə lazımi təhlükəsizlik dəhlizdə təşkil ediblər. Ancaq Xankəndidə qalan qanunsuz rejimin törtöküntülərinin idarə etdiyi silahlı birləşmələr şəhəri tərk eləmək istəyən sakinləri girov götürüb və onlardan canlı sipər kimi istifadə eləmək niyyətindədir. Mənfur niyyətli separatçılar aman istəyərək ərazilərimizi tərk edəndə belə öz hiyləgər əməllərindən qalmırlar. Ağdərədən geri çəkilən ermənilər yola çoxlu sayda minalar bastırıblar. Erməni separatçıları uzun illər işğal altında saxladıqları ərazilərimizi tərk edərkən yenə də çirkin əməllərindən qalmayıblar. Bununla bağlı sosial şəbəkələrdə yeni görüntülər yayılıb. Bildirilir ki, Ağdərəni tərk edən ermənilər yola çox sayda minalar bastırıblar. Qeyd edək ki, Azərbaycan ordusunun Qarabağda başlatdığı lokal xarakterli antiterror tədbirləri separatçıların təslim olması ilə nəticələnib. Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülhməramlı kontingenti vasitəsilə müraciətini nəzərə alaraq tam ateşkəs haqqında razılaşma əldə olunub və 2023-cü il sentyabrın 20-sində saat 13:00-da lokal xarakterli antiterror tədbirləri dayandırılıb. Əldə edilən razılaşmaya əsasən, Qarabağda olan Ermənistan silahlı qüvvələrinin birləşmələri, qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoymalı, döyüş mövqelərindən və hərbi postlardan çıxmalı və tam şəkildə tərk silah olmalıdırlar. Daha sonra Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ərazisini tərk etməli, qeyri-qanuni erməni silahlı dəstələri buraxılmalıdır.
Azərbaycan ordusunun apardığı lokal antiterror tədbirləri zamanı Xocalıda silah sursat anbarı aşkarlanıb. Ambar müxtəlif növ silah sursat, mərmi yeşikləri və digər hərbi təyinatlı məhsullarla doludur. İndi isə həmin görüntüləri təqdim edirik. Vətən müharibəsində acınacaqlı məğlubiyyətə uğradıqdan sonra düşünmək olardı ki, artıq işğalçı ölkənin başı daşdan daşa dəydi. Lakin baş verənlərin 3 il ərzində nə Ermənistana, nə də onun havadarlarına ibrət dərsi olmadığına şahidlik etdik. Bu azmış kimi, üstəlik təxribatlarından da qalmadılar. Nəticədə Azərbaycan lokal xarakterli antiterror tədbirlərinə başladı ki, artıq nəticəsi hər birimizə məlumdur. Ölkəmizin suverenliyi tam bərpa olundu. Davamlı hərbi təxribatlar və yeni ərazilərin işğalı təhdidi ilə 2020-ci ildə kövrək atəşkəsi pozub yenidən iki ölkə arasında müharibəyə səbəb olan təcavüzkar Ermənistan bu savaşda biabırçı məğlubiyyətə uğradı. Lakin 44 günlük vətən müharibəsinin yaratdığı reallıq işğalçı tərəfə tam dərs olmadı. Əgər erməni millətçiliyinin yaratdığı xəstə təxəyyül olmasaydı, işğalçı Ermənistan 2020-ci il 10 noyabr tarixli məlum üç tərəfli anlaşma əsasında götürdüyü öhdəlikləri tam yerinə yetirər və Azərbaycanın növbəti hərbi tədbirə təxminən 24 saatlıq lokal xarakterli antiterror tədbirinə məcbur etməzdi. Sentyabrın 23-də başlanan antiterror tədbiri əslində 44 günlük vətən müharibəsinin davamı kimi də xarakterizə oluna bilər. Prezident İlham Əliyevin nəyi nə vaxt etmək barədə siyasi fəlsəfə məzmunlu açıqlaması, vaxtında verilən düzgün siyasi qərar və onun mükəmməl icrası arasında sarsılmaz vəhdət təşkil edir. Bəli, 44 günlük vətən müharibəsində olduğu kimi, bir sutkalıq lokal xarakterli antiterror tədbiri də beynəlxalq hüquqa uyğun olaraq zamanında başladı və uğurla sona çatdırıldı. Vaxtında verilən qətiyyətli hərbi siyasi qərarların mükəmməl icrası sayəsində Azərbaycanın ərazi bütövlüyü tam bərpa edildi. 2023-cü ildə dövlətçilik tariximizə qızıl hərflərlə yazılan antiterror tədbiri isə Ermənistanın himayədarlarına və Xankəndidəki separatçı rejimə növbəti sarsıdıcı zərbəni vurdu. Beynəlxalq hüquqa əsaslanan antiterror tədbirlər nəticəsində Azərbaycan qarşıya qoyulan bütün hədəflərə nail oldu. Bütün kommunikasiyalar, yollar, yüksəkliklər nəzarətə götürüldü. Artıq ən qısa zamanda Qarabağ iqtisadi bölgəsinin bütün ərazisində Azərbaycan qanunları bərqərar olunacaq, siyasi hakimiyyətin fəaliyyəti təmin olunacaq. İndi ermənilərin təəssüfkeşliyini çəkən qərb ölkələrinin beynəlxalq qurumlarının azərbaycanlılar silah gücünə zorla, vəhşi üsullarla doğma evlərindən qovulanda nədən səsini eşitmədik. Beynəlxalq axtarışda olan erməni terrorçular o vaxt azərbaycanlılara qarşı soyqırma həyata keçirəndə nə Fransadan, nə də Almanyadan narahatlıq ifadə edən bəyanatlar səslənirdi. Maraqlıdır ki, Ermənistanın baş naziri Qarabağda ermənilərin həyatına təhlükə olmadığını bəyan etdiyi halda Avropa İttifaqı və ayrı-ayrılıqda burada əsas rol oynayan ölkələr Azərbaycan əleyhinə əsassız ittihamlar və iftiralar səsləndirirlər. Beləliklə, yaşananlar bir daha təsdiq edir ki, Qərb haqqı görməzdən gəlir, xristiyan təəssübkeşliyi səlibçi psixologiyası ilə proseslərə yanaşır. Dünyadakı ikili standartlar dini və milli zəmində qütbləşmə, kəskinləşməkdə davam edir. Təəssüf ki, bəşəriyyət üçün təhlükəli olan bu prosesdə Avropa İttifaqı hərəkət verici qüvvəyə çevrilib. Beynəlxalq səviyyədə baş verən proseslərə qərəzli yanaşma aydın şəkildə göstərir ki, Avropa İttifaqı adlı qurum əslində Xristiyan İttifaqı olaraq mövcuddur və hadisələrə Xristiyan təəssübkeşliyi psixologiyası əsasında yanaşma sərgilənir. Bütün bu ayrı seçkilik artıq BMT Təhlükəsizlik Şurasına və Avropa İttifaqının ali qurumlarına da ayaq açıb.
Azərbaycanın keçirdiyi lokal xarakterli antiterror tədbirləri ilə bağlı Ermənistanın BMT Təhlükəsizlik Şurasına müraciəti əsasında bu qurumda keçirilən son müzakirələr zamanı Almanya və Fransa nümayəndələrinin çıxışlarında rast gəlinən qərəz və nifrət dolu ifadələr Xankəndidəki erməni toplumunun Azərbaycana reinteqrasiya prosesinə əngəl olmaq üçün hesablanmış anlayışlardır. Onu da qeyd etməliyik ki, Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrellin Avropa İttifaqı adından yaymaq istədiyi qərəzli bəyanat məhz Macaristanın etirazı əsasında baş tutmayıb. Onun son hadisələrlə bağlı açıqlaması reallıqları qəsdən təhrif edir və tamamilə qeyri-adekvat məzmundadır. Ermənistanın başnaziri ölkəsindəki ictimai-siyasi gərginliyə baxmayaraq həqiqəti ifadə edərək bəyan edib ki, Qarabağdakı ermənilər üçün həyati təhlükə yoxdur. Belə olan halda həm Fransa və Almaniyanın BMT Təhlükəsizlik Şurasında çıxış edən nümayəndələri, həm də cənab Josep Borrellin qərəzli və riyakar çıxışlarının əsl mahiyyətini anlamaq o qədər də çətin deyil. Hörmətli tamaşaçılar, bir son dəqiqə xəbəri təqdim edirik. Belə ki, Azərbaycan ordusunun apardığı lokal antiterror tədbirləri zamanı Kəlbəcər rayonunun Heyvalı kəndində yeni iri silah-sursat ambarı aşkarlanıb. Ambar müxtərif növ silah-sursat, mərmi yeşikləri və digər hərbi təyinatlı məhsullarla doludur. İndi isə həmin görüntüləri təqdim edirik. Bugündən etibarən Hərbi Qənimətlər Parkında vətən müharibəsində məhv edilən düşmən texnikaları ilə yanaşı, 1-ci Qarabağ savaşından da eksponatlarla tanış olmaq olar. Belə ki, milli qəhrəman Albert Agarunovun Şuşada vurduğu tank 31 il sonra Bakıya gətirilib. Azərbaycanın milli qəhrəmanı Albert Agarunovun 1992-ci ildə vurduğu Şuşanı işğal etmək üçün ilk hücuma keçən erməni tankı bugün Bakıda Qənimətlər Parkındadır. Birinci Qarabağ müharibəsindən sonra ermənilər simvolik olaraq həmin bu tankı Şuşanın girişində hündür bir təpənin üzərində yerləşdirmişlər. Qeyd edək ki, bu tankın komandiri Qagik Avşaryan olub. Avşaryanın tankı Şuşaya girməyə cəhd elədiyi zamanda Agarunovun tankı tərəfindən vurulur. Tankın içərisində olan komandir və digərləri məhv edilir. Uşaqları gətirib tanış edir ki, belə bir şeylər var. Yəni biz ermənilərə qalib gəldik. Yəni onların sevinməsinə görə onlar çox sevindilər, amma bilmədilər ki, biz onlardan daha güclüyük. Uşaqlarımız bunlarla tanış olsun və biz bilsinlər ki, bizim qardaşlarımız nə qədər əziyyət çəkib. Yəni onların əziyyətini itirməsinlər. Biz məktəb olaraq bu günləri özümüzə borc bildik ki, uşaqları gətirək bu günləri Qənimətlər Parkına. Bugünkü gün çox xoşbəxtik hamımız. Yəni ki, Qarabağ Azərbaycandır. Qeyd edək ki, Albert düşmən tanklarını xüsusi metodla vurması ilə tanınırdı. O, erməni qüvvələrinə aid olan iki tank bir-birinə yaxınlaşdığı anda cəmi bir mərmi ilə hər ikisini məhv edirdi. Döyüş yoldaşları onun bu metodunu Yahudi Buterbrod adlandırırdılar.
Hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Siz isə daim yenilənən xəbərləri Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı ixtiyarınızdadır. Günün əsas xəbər buraxılışı isə saat 20-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.